Salam hörmətli izləyicilər, videoya xoş gəldiniz. Bu videoda OTK-nın 19 apreldə 11-ci siniflər üçün keçirdiyi sınavdan 59-cu sualın izahı barədə danışmaq istəyirəm. Deməli, məncə sual problemlidir, şərt aydın deyil. Sualda deyir ki, elektromaqnet kran dəmir, mis, alüminium qırıntılardan ibarət qarışıqda işləyir. Kran əsasən hansı qırıntıları cəzb edir, hansıları cəzb etmir? Bunun səbəbini maddələrin maqnit xassəsi ilə izah edin. Aydın məsələdir ki, abituriyent burada qeyd edəcək ki, dəmir ferromaqniti maqnitə yaxşı cəzb olunur. Ona görə elektromaqnit onu yaxşı cəzb eləyəcək. Ən yaxşı dəmiri cəzb eləyəcək. Mis diamaqnit olduğuna görə elektromaqnit onu cəzb etmir. Diamaqnitlər maqnitdən itələnir. Alüminium isə paramaqnitdir və elektromaqnitə zəif cəzb olunur. Çox cüzi də olsa cəzb olunur. Çünki burada şərtdə soruşur ki, cəzb edir və cəzb etmir. Demir ki, elektromaqnit kran hansı qırıntıları qaldıracaq, hansını qaldırmayacaq. İndi gedək meyarlara baxaq. Deməli, deyir ki, doğru cavab elektromaqnit yalnız ferromaqnit maddələri cəzb edir. Çünki ferromaqnitlər maqnit sahəsini artırır. Dəmir ferromaqnitdir, mis və alüminium paramaqnit və diamaqnitdir. Buna görə praktik olaraq cəzb olunmur. Çünki paramaqnit və diamaqnit maqnit sahəsini azaldır. Baxın, 1 balı nə vaxt verir? B variantı dəmirin ferromaqnit olduğunu və cəzb olunduğunu, digərlərinin isə diamaqnit olduğuna görə az cəzb olunduğunu qeyd etmişdir. İndi 9-cu sinif dərsliyinə baxın. Yazır ki, paramaqnit sabit maqnit tərəfindən zəif cəzb olunur. Diamaqnit sabit maqnit tərəfindən zəif itələnir. Alüminiuma baxın. Paramaqnitdir və maqnitə zəif şəkildə cəzb olunur. Diamaqnitlər isə maqnitdən itələnirlər. Sualda bizdən sadəcə cəzb edib cəzb etməməsini soruşduğuna görə cavabla sual uyğunluq təşkil etmir.